İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Jirinovski vaxtı ilə Gürcüstanın parçalanacağını proqnozlaşdırmışdı. O çıxışında bildirmişdi ki, Saakaşvili Rusiyanın düşmənidir. Vaxt gələcək, Rusların həbsxanasında saxlanılacaq. Buradan Saakaşvili özünə dayaq tapacaq. Bütün müxalifət birləşəcək, çox güman ki, Batumidə qiyam qaldırılacaq və ora Gürcü forması giymiş Türk əsgərləri girəcək və beləliklə Gürcüstan deyə bir dövlət olmayacaq. Həmçinin vaxtı ilə Jirinovski Ukrayna prezidentinə qazın 1000 kubmetrinin 1000 dollara qalxacağını və onların bu qazı almağa pullarının olmayacağını bildirmişdi. Hal-hazırda isə Avropada qazın qiymətləri tarixin maksimumunu yeniləyib və 1000 kubmetr 1030 dollara çatıb. Sosial şəbəkələrdə buna görə Jirinovskini zamanənin Van qazı adlandırıblar.